Bakı Şəhər Dövlət Yol Polis İdarəsi son günlər gündəmə gələn və toplu suallar mövzusuna bir daha aydınlıq gətirib. Bu suallara cavabı Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin şöbə rəisi, polis polkovniki Vaqif Əsədov cavablayıb. Şöbə rəisi bildirib ki, avtomobillərin arxa qapılarına pərdə və plyonka çəkilməsinə görə sürücülər barədə inzibati qaydada tənbih tədbiri görülməyəcək. Yəni, yol polisi belə avtomobilləri idarə edən sürücülərə qarşı cərimə tətbiq etməyəcək. Lakin bir daha bildirilir ki, söhbət yalnız arxa sağ və sol qapı şüşələrindən gedir.